بسم الله الرحمن الرحيم اللهم اجعل لي فيه نصيبا من رحمتك الواسعة واهدني فيه لبراهينك الساطعة وخذ بناصيتي إلى مرضاتك الجامعة بمحبتك يا أمل المشتاقين. Ey Allah'ım, bu ayda öz geniş rahmetinden mene bir pay ver. Bu ayda beni özünün parlaq dəlillərinə tərəf hidayət et. Məni özünün hər tərəfli razılığına tərəf sövq etdir. Öz məhəbbətinə xatir. Ey müştaqların arzusu.